Su ilə bağlı yaşanan problemlerin, susuzluğun səbəbi nədir? Araşdırdıq. Maşınla alır, 90% maşınla. Bir aydan artıqdır bu vəziyyətdədir. Bu dəqiqə yoxlasaz özünüz də baxa bilərsiniz, yəni su gəlmir. Bir gün gəlir, bir gün gəlmir, bəli. İyun ayının ilk 10 günlüyündə ölkə ərazisində, xüsusən də Abşeron yarımadasında içməli su qıtlığı müşahidə edilib. Mütəxəssislər deyir ki, son zamanlar iqlim dəyişmələri ilə bağlı bütün dünyada, eləcə də Azərbaycanda yağıntıların miqdarı azalıb. Bu azalma isə özünü su qıtlığı ilə biruzə verir. Qlobal iqlim şəraitinin dəyişməsi nəticəsində dağların ərimə xətti yuxarı qalxdığından, həmçinin Kür-Araz hövzəsinə daxil olan ölkələrin su istehlakının artması, həmçinin böyük su itkilərinə səbəb olan düzgün olmayan hidrotexniki qurğular, sistemlər nəticəsində bundan əlavə qış və yaz fəslində atmosfer töküntülərinin miqdarının normadan aşağı düşməsi. Azərsu Açıq Səhmdar Cəmiyyətindən verilən məlumata görə bu ay əhalinin içməli suya olan tələbatı 38%-ə qədər artması ilə israfçılığa yol verilməsi nəticəsində bəzi ərazilərdə su problemi yaşanıb və artıq qurum çıxış yolları axtarır. Bu bağlara köçən insanlar, istər isimə həyətlər var, orada əkitiklər, yaşılıqlar var, bostanlar var, bu sudan istifadə edirlər. Və sudan istifadə etmək iki cür var, bir var səmərəli, bir var israfçılıq. Biz bunu da düşünürük ki, axşamla su rejimlərində biraz zəiflətmə, yəni bütünlüklə yox, səbii ki, zəiflətmə anbar suları yaradaq, yığaq və gündüzlər su təhsatını davamlı təmin edə bilər. Çirkab suların təmizlənməsi üçün layihələrin icrası ilə suya olan tələbatın qismən ödənilməsi üzərində işlər gedir. Tumlantı sularının, çirklənmiş sulardan təkrar istifadə olunmasıyla qənaət istifadə etmək imkan verən texnologiyaların tətbiq olunması yoluyla və növbəti suvarma yolları, hansı ki, böyük su həcmləri tələb edir, kənd təsərrüfatı təyinat torpaqların sulanmasında. Qeyd edək ki, ötən əsr Azərbaycanın 30 kub kilometr su ehtiyatları olub. Bu suyun 20 kub kilometri kənardan gələr sular hesabına formalaşıb. Azərbaycanın yerli su ehtiyatları isə 10 kub kilometr olub. Quraqlıq illərində isə bu rəqəm 7-8 kub kilometrə qədər azalır.